Biz sizdə qonaq olduq, səni yaxından tanıdıq. Biz bir müddət öncə sizin məktəbdə olmuşduq. Sən və sənin timsalında məktəbimizdə yaxşı oxuyan əlaçı və istedadlı şagirdlər bizim işçilərimiz tərəfindən götürülmüşdü və indi gəlmişik səni təbrik eləməyə. Biz səni yaxından tanıyırıq. Sən də özünü təqdim elə, bizi izləyən izləyicilərimiz və məktəb yoldaşların belə deyək, sinif yoldaşların və səni tanımayan digər şagirdlər, valideynlər, müəllimlər də səni yaxından tanısınlar. İlk öncə hamınızı salamlayıram. Mən Dəmirova Elvira Zambik qızı, Sabirabad rayon Qaraqaşlı kənd tam orta məktəbinin 10-cu sinifində təhsil alıram. Çox gözəl. Məktəb dərslərində yəqin ki, əlaçısan, çünki buna görə sənin adın bizə verilib. Bir daha təbrik edirik səni. Hansı fənləri daha xoşlayırsan məktəbdə? Mən əslində bütün fənləri sevirəm, amma birini desək, mən əsasən Azərbaycan dili, ədəbiyyat bu fənlərə daha çox sevirəm. Daha da maraqlısan. Çox gözəl. Bəs hansı müəllimləri daha çox sevirsən? Bütün müəllimlərimi sevirəm. Əslində hansının adını çəkə bilərəm burdan. Heyran müəllimə, Əli müəllim, bir çox müəllimin adını çəkə bilərəm. Çox gözəl. Biz də sənin müəllimlərinə təşəkkür edirik. Sənin kimi qabalcı və nümunəvi şagird yetişdirdikləri üçün həmçinin təlim tərbiyənə görə də valideynlərinə dərin təşəkkürümüzü bildiririk. Bəs sənin həyatda idealın kimdir? Hansısa müəllim və yaxud hansısa tanınmış insan ya belə deyək, valideynlərin kimi oxşamaq istəyirsən böyüyəndə? Mən valideynlərim ilk öncə ideal olaraq onları götürürəm və sonra müəllim, mən də bir müəllim olmaq istəyirəm və İnşallah. Qarşıma öz müəllimlərim, onlar kimi bir müəllim olmağa hədəf qoymuşam, necə deyərlər. Mən onlar kimi şagirdlərinə dərs deyən, onları sevən, yəni ki, ilk öncə onu özümə bir hədəf önə qoymuşam. İnşallah qarşıma qoyduğun məqsədə çatarsan. Müəllimlik peşəsi çox gözəl, şərəfli bir peşədir. Sən də inşallah öz müəllimlərin kimi, öz vətəninə, öz elinə, obana layiqli bir müəllim olarsan, inşallah. Nə müəlliməsi olmaq istəyirsən? Azərbaycan dili ədəbiyyat. Hə, çox gözəl. İnşallah məqsədinə çatarsan. Bəs məktəbdən gələndən sonra boş vaxtlarında, asudə vaxtlarında nə işlə məşğul olursan? İlk öncə mən dərslərimi çalışmağa, yazmağa çalışıram. Çünki bu mənim ilk, ən birinci vəzifəmdir. Sonra isə daha çox bədii ədəbiyyat oxuyuram. Boş vaxtlarımda rəsm çəkməyi sevirəm. Qalan vaxtım, yəni çox vaxtımı dərs oxumağa xərcləyirəm. Çox gözəl. Bəs bizə ailən haqqında, valideynlərin haqqında məlumat verərsən? Atam Dəmirov Zamiq. Politexnik qutarıb, ali təhsillidir. Anam isə evdar qadındır. İki qardaşım var. Böyük qardaşım Sumqayıt Dövlət Universitetinin tarix fakültəsində oxuyur. Balaca qardaşım isə hal-hazırda 6-cı sinifdə oxuyur. Çox gözəl. Biz səni ailənin də yaxından tanıdıq. Onlara da çox təşəkkürümüzü bildiririk, minnətdarlığımızı bildiririk. Biz də Çağdaş Təhsil Jurnalı tərəfindən Respublika üzrə məktəb şagirdləri arasında aparılan İstedad və bilik sorğusuna görə Sabirabad rayon Qaraqaşlı kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi Dəmirova Elvira Zamiq qızı ilin yaxşı şagirdi fəxr fərmanı ilə təltif olunursan. Buyur, təbrik edirik. Uğurlar daha da bol olsun inşallah. İnşallah gələcəkdə ali məktəbə qəbul olarsan, qarşına qoyduğun peşəyə yiyələnərsən, yenə də biz gəlib səslik apararıq. Bir daha təşəkkür edirik. Uğurlarım bol olsun. Mən də təşəkkür edirəm. Çox sağ olun. Çağdaş Təhsil Redaksiyası hər zaman olduğu kimi bu gündə öz layihələrini davam etdirir. Bizim növbəti ünvanımız Şirvan şəhəridir. Biz burada Mövsümovlar ailəsindəyik, gəlmişik bura. Şagirdimizi biz tanıyırıq və istəyirəm ki, hər kəs onu tanısın. Bundan əvvəlcə biz şagirdimizin adına redaksiya olaraq Fəxri Fərman tərtib eləmişik və sizə ki, Fəxri Fərmanı təqdim edeyim. Mən səni təbrik edirəm, uğurların bol olsun. Hər zaman ailənin, elinin, obanın fəxirli övladı olasan. İnşallah gələcək həyatında, universitet həyatında da, universitetə daxil olaraq ailəni sevindirməyi bacarasın. Təbrik edirəm səni. Zəhmət olmasa, bəqət saxla.
Biz səni tanıyırıq, biz sənin haqqında məlumatlıyıq, amma istəyirəm ki, sənə baxan tamaşaçılar da, sənə baxan yaşıtların da səni tanısınlar. Müsahibəmizə başlamamışdan əvvəlcə özünü zəhmət olmasa təqdim edək. Məncə Mövsumova, Talib qızı. Biz də zəhmət olmasa. Məncə Mövsumova, Talib qızı, Şirvanşəhər Tağır Bağırlı adına 11 nömrəli tam orta məktəbin 6-çı şagirdi. 6-çı sinif şagirdisən. Belə deyək də, sən ibtidai sinifi bitirmişsən, artıq böyük siniflərə qədəm qoymuşsan. Mənə əvvəlcə de görüm, sən gələcək həyatında kim olmaq istəyirsən, hansı yolun davamlısı olmaq istəyirsən? Mən ailəmin istədiyi kimi müəllim olmaq istəyirəm, riyaziyyat müəllim olmaq istəyirəm, təhsilimi elə davam etdirmək istəyirəm. Riyaziyyat müəllim olmaq istəyirəm. Bizə maraqlıdır, sənin bu riyaziyyat müəllimliyə olan istəyin, sevdiyin haradan başlayıb, kimini görərək başlayıb? Müəllimlərim də sağ olsun, mənə kömək edirlər, onlara da təşəkkür edirlər. Mənim marağım iftihar sinifdən başlayıb, iftihar sinifdə riyaziyyatda fəal idim, müəllimlər də tərifləyirdilər. Yuxarı çıxırdı, daha da yaxşı olmağa başladım. Yəni, həvəsim buradan başlayıb. Çox gözəl. Bax, Həcər, hər birimizin həyatında unuda bilmədiyimiz bir müəllim olur, ömrümüzün hansı yaşında oluruqsa olaq. Mənim maraqlıdır ki, sənin üçün bu unudulmaz, sənin həyatında iz qoyan müəllim kimdir? Sinif rəhbərim Gürsan müəllim, başqa müəllimlər də deyirsinizsə, Sumuzar müəllim, informatika müəllimimiz mənə riyaziyyat hazırlığı keçirildiyində ona təşəkkür edirəm. Unudulmaz deyəndə Gürsan müəllim bizim üçün çox əziyyət çəkib. Onu da təşəkkür edirəm, sizin Biz də sənə öz təşəkkürümüzü bildiririk. Buna görə ki, sənin müəllimlərin sənin üzərində olan zəhmətini, əziyyətini belə qiymətləndirirsən. Mən sənə bir şey deyim. Mənə bu sualı hər yerdə vermirəm. Sual mənə maraqlıdır şəxsən. Müəllim olandan sonra Bakıda işləmək istəyirsən, yoxsa öz elə obalısın? Öz vətənimdə işləmək istəyirəm. Bakıda yəni, işləməyə fikirləşərəm, amma yəni, öz İstədiyim yerdə işləmək istəyirəm, burada. Burada işləmək istəyirsən. Bax, sən 6-cı sinifdə oxuyursan. Səni izləyən tamaşaçılar, yəni yaşıdların, səndən kiçik də ola bilər, səndən böyük də ola bilər, onlara hansı məsləhətləri verə bilərsən ki, sənin uğurunu təkrar eləsinlər? Yəni, belə deyək də, sən uğurlu bir şagirdsən, əlaçı bir şagirdsən, onlara hansı məsləhətin ola bilər? Yəni, yaxşı oxusunlar, həvəslərini, həvəsi İstəyirlər müslüm müəllim olsun, yəni o həvəslərindən geri qayıtmasınlar, istədiklər kimi oxusunlar, hansısa məsləyə girsinlər. Yəni, necə deyim, oxumaq gözəl bir şeydir. Yəni, insan oxuyanda əziyyət çəkmir. Yəni, əziyyət çəksən oxumaq həyatında, oxuyanda əziyyət çəksən ki, bir yerə gedim, yəni bir yerdə işləyim. Yəni, sadəcə burada əziyyət çəksən, yəni, işləyəndə sənin üçün heç bir çətinlik olmayacaq. Yəni, ona görə oxumaq lazımdır. Bəli, biz sənə tamamilə razıyıq. Yəni, uğurlu bir gələcəyin sonunda çalışqanlıq, əvvəlində çalışqanlıq durursa, özünə inam da durur. Düzdür, Ulu Öndərimiz Heydər Əliyevin bir məşhur sözü var. Onun bütün sözləri dəyərlidir. Dəyərli sözlərindən biri də budur ki, bir ölkənin inkişafı üçün təhsilli gələcək lazımdır. Onu çiyinləri üzərində aparsın. İnanıram ki, gələcəkdə bizim də ölkəmizi çiyinləri üzərində apara biləcək şagirdlərimizdən, gənclərimizdən biri də sən olacaqsan. Biz Çağdaş Təhsil Redaksiyasıyıq. İllərdir şagirdlər üzərində layihələr həyata keçirdirik, müxtəlif layihələr həyata keçirdirik. Mən istəyirəm ki, biz çox evlərdə bu sualı veririk. Bilmək istəyirəm, sənin hər hansı bir fikrində tutduğun məktəblə bağlı layihəyə bir fikir varmı ki, istəyərsən biz o layihəni həyata keçirdək? Yəni, məktəblərin yaxşı olmağı istəyirəm, gözəl şəraitdə olmağı istəyirəm, uşaqlar üçün yəni, yaxşı təhsil olsun istəyirəm. Yəni, mən istəyirəm bu sualcı. Bir də bir sual da verim sənə. Sənin təhsilindən savayı əlavə bir bacarıq, bir istedadın var, musiqi, rəqs və yaxud da ki, şiir yazmaq kimi. Əlavə bir hansı bacarıq var? Yəni, elə şeylərə fikirləşirəm, amma şiir yazmaqda biraz yaxşı dönəm, yəni şiir fikirləşmirəm başqa. Amma rəqs deyəndə, yəni belə eləməyə belə bacarıram da, yəni belə. Hə, çox gözəl. Biz səni bir daha təbrik edirik. Sağ ol. Uğurların bol olsun. İnanırıq ki, gələcəkdə qazandığın uğurlarla ailənin fəxirli övladı olacaqsan. Bizə də hansı bir sözün, hər hansı fikrin varsa bildirməyini istəyirəm. Yox. Oldu. Bir daha təbrik edirəm. Sağ ol. Çox sağ ol. Bildirdiğimiz
kimi Sağdaş Təhsil Redaksiyası öz layihələrini davam elətdirir. Biz Şirvan şəhərindəyik. Növbəti ünvanımız Qurbanovlar ailəsidir. Burada bizim 3-cü sinif şagirdimiz var. O öz istedadı və savadı ilə məktəbin sayılıb seçilən şagirdlərindəndir. Biz onu yaxından tanıyırıq, ancaq istəyirik ki, siz də onu yaxından tanıyasınız. Zəhmət olmasa özünü təqdim elə. Mən Şirvan şəhər tam orta məktəbi, 11 nömrəli tam orta məktəbin 3A sinif şagirdi Qurbanlı Məlikə Zarif. Məlikə, sən üçüncü sinifdə oxursan, ancaq buna baxmayaraq yetəri qədər uğur qazanmışsan, bizim istedadlı və savadlı şagirdlərimizdənsən. Sən bizə də görək, gələcəkdə kim olmaq istəyirsən? Göz həkim olmaq istəyirsən. Bu sahəyə olan istəyin, sevgin haradandır? İnsanların gözlərinə nur verməkdir. İnsanların gözlərinə nur vermək istəyirsən, düzdürmü? Biz də inanırıq ki, sən gələcəkdə bizim görkəmli avtomoloq Zərfə xanım Əliyevanın yolunun davamçısı olacaqsan və onun kimi görkəmli avtomoloq olacaqsan inşallah. Mənə də görüm, bəs sənin ən sevdiyin dərslər hansıdır, ən sevdiyin müəllimlər hansıdır? Mən bütün fənləri sevirəm, bütün müəllimlərimi də sevirəm. Bütün fənlərini və bütün müəllimlərini sevirsən, çox gözəl. Bəs belə deyək sənə, sən əlaçı şagirdsən. Bəs bu zəif oxuyan şagirdlərə hansı məsləhətləri verərsən ki, sənin kimi əlaçı şagird olsunlar? Mən onlara məsləhət verərəm ki, çox oxusunlar, əlaçı olsunlar. Çox oxusunlar, əlaçı olsunlar. Bəs həkim olmaq üçün neynəmək lazımdır? Həkim olmaq üçün çoxlu oxuyaraq həkim nailiyyətlərini bilmək lazımdır. Bəli, çoxlu oxumaq lazımdır və həkimlik bacarığını bilmək lazımdır. Əvvəlində də bildirdiyimiz kimi inanıram ki, sən gələcəkdə həkim olacaqsan və bir çox insanların gözlərini nur verəcəksən. Sonda bir daha səni təbrik edirik, uğurların bol olsun. İnanıram ki, sən öz biliklinlə, savadınla, həkimliyinlə ailənin sevimli olacaqsan və Çağdaş Təhsil Jurnalı sənə fəxr fərman gətirir. Gətirmişik o fəxr fərmanı sənə təqdim edək. Bu fəxr fərmanı sən özün qazanmışsan, öz təhsilində. Və Çağdaş Təhsil Jurnalı tərəfindən Respublika üzrə məktəb şagirdləri arasında aparılan istedad və bilik sorğusuna görə ilin yaxşı şagirdi fəxri fərmanı ilə təltif olunursan. Səni təbrik edirəm, uğurlarım bol olsun, hər zaman ailə üzvlərini sevindirməyi bacarasan. Buyur. Sən də sağ ol. Bütün nənələr kimi mənim də arzum odur ki, nəvələrin üçü də ali təhsil olsun, ali təhsilləri olsun. Mənim qızım Məlikə, mənim öz adımı daşıyır, nənəsinin adı. Odur, mənim arzum odur ki, bu həkim olsun. Qızım da ona görə, mənim arzuma görə. Deyir, nənə, mən göz həkim olacağım. Allah onu arzusuna çatdırsın, atasına, anasına layiqli evlad olsun. Nənəsinə, babasına layiqli nəvə olsun. Arzum budur ki, nəvələrim üçü də savadlı olsunlar, savadları olsun, xoşbaxt həyatları olsun, həməşə parlaq yaşasınlar. Biz Məlikəni yaxından tanıdıq. İstəyirəm ki, Məlikənin qardaşın bacısını da yaxından tanısınlar. Əvvəlcə bir-bir özünüzü təqdim edin, zəhmət olmasa. Bir nömrə məktəb liseyində oxuyuram, Qurbanov Cavidan Zaharov. Qurbanov Cavidan Zaharov. Bəs sən? Şirvan 11 sayılı 5B sinif şagirdi, Qurbanlı Şəhrzad Zaharqızı. Biz artıq sənə tanırıq, ona görə bu sualı sənə vermirik. Bizə çox maraqlıdır. Cavidan, əvvəlcə böyük olduğun üçün sən de. Gələcək həyatında kim olmaq istəyirsən? Menecer olmaq istəyirsən. Yəni bu sahəyə olan istək həvəs haradan gəlir səndə? Maraqlı gəlir bu sahə mənə. Maraqlı gəlir. Bəs sənə Şəhrizad? Mən böyüyəndə riyaziyyat müəllimi olmaq istəyirəm. Riyaziyyat müəlliməsi olmaq istəyirəm. Üçünüz də bu evdə 3 övlad var. Hərəniz ayrı-ayrı bir sahəni seçirsiniz. Və hər biriniz də, belə deyək də, vacib olan bir sahələrdir. Bəs sənin, Cavidan, hobbin nədir bu həyatda? Yəni, sənin təhsilindən başqa hansı sahələ maraqlanırsan? Məsələn, kitab oxumaq və müxtəlif video oyunları oynamaq. Video oyunları oynamaq. Bəs sən? Mən kitab oxumaq. Kitab oxumaq. Siz ancaq təhsilikləri oxuyursunuz, yoxsa əlavə uşaqlar üçün nəzərdə tutan? Əlavə uşaqlar üçün nəzərdə tutan kitablar da oxuyuruq. Uşaqlar üçün nəzərdə. Sənin ən çox sevdiyin fənlər hansıdır, Cavidan? Coğrafiya və tarix. Coğrafiya və tarix. İkinci qrup fən demək olar ki, düzdürmü? Bəs sən? Mən hamısını sevirəm, bütün dərsləri. Bütün dərsləri sevirsən. Bəs yaxşı, ən sevdiyiniz müəllimlər kimdir? Mən coğrafiya və tarix müəllimi.
Məlim, adlarını demə bilmiyorlar. Yoxsa Məlik Oba, yoxsa Məlik Oba, Aqil. Aqil Məlik. Bəs sənin? Mən bütün müəllimlərimi çox sevirəm. Bütün müəllimlərini çox sevirsən. Bəs yaxşı, siz istedadlı şagirdsiniz, savadlı şagirdsiniz. Bazınız kimi, siz nə məsləhət görərdiniz şagirdlərə ki, sizin kimi əlası olsunlar? Mən məsləhət görərdim ki, çox oxusunlar və böyüyəndə nə olmaq istəyirlərsə, o haqda bir çox təcrübələr yıxsınlar. Bəs sən? Mən də bazının sözünə qatırdım, çox oxumaq. Çox oxumaq lazımdır. Və dedin ki, menecer olmaq istəyir, düzdür mü? Menecer, bu, belə deyək de, menecer, satış meneceri də var, reklam meneceri də var. Hansı sahə üzrə? Reklam meneceri. Reklam meneceri olur. Xoş deyirsən reklam. Özün də bilirsən ki, bir iqtisadiyyatın inkişafı üçün reklam böyük amildir. Düzdür? Çox güzəl. Mən sizin üçünüzə də ayrı-ayrılıqda uğurlar arzulayıram. Sizinlə danışmaq bizim üçün çox xoş oldu. Şəhrizə, səninlə danışmaq çox xoş oldu. Çünki üçünüz də çox sabahdır. Məlikə, sən özün çox sabahdır uşaqlarsınız, övladlarımızsınız. İnanırıq ki, gələcək həyatınızda siz böyük uğurlar qazanacaqsınız. Mənim buna səmimi sözümdür, inancım böyükdür. Cavidən o ki, qaldı sənə, sən artıq böyük sinifsən. Sən, belə deyək də, inanıram ki, bacılarına təhsillərində köməkliyə edirsən və sən gələcəkdə başda öz bacıların üçün, sonradakı öz tanıdıqların, sənin yaşıtların üçün bir örnək şagird olacaqsan, örnək tələbə olacaqsan, əvvəlcə sən uğur qazan, sən qarşına qoyduğun ali məqsədə çat, sənin bacıların da o yolun davamçıları olsunlar. Bir daha sizə uğurlar arzulayıram. İnanıram ki, ailə üzvlərinizin hər birinin üzündə gülüş yarada biləcəksiniz və gözlərindəki yaş da ən azı, ən azı sevinclə olacaq inşallah. Təbrik edirəm sizin üçünüzü də. Çox sağ olun.